operatif qərargah məlumat yaydı. Azərbaycanda koronavirus statistikası, yeni yoluxma sayı açıqlandı. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə kanala abunə olmağı və bəyənməyi unutmayın ki, xəbər hər kəsin qarşısına çıxsın. Azərbaycanda son sutkada koronavirus infeksiyasına 2036 yeni yoluxma faktı qeydə alınıb. 1045 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Yeni Sabah Azə verilən məlumata görə analiz nümunələri müsbət çıxan 25 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 516.325 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 484.604 nəfər müalicə olunaraq sağalıb. 6.894 nəfər vəfat edib. 24.827 nəfər aktiv xəstə sayını təşkil edib. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 12.325 nəfərdir. Bugünə qədər isə ümumilikdə 5.108.298 test icra olunub. Deyə Nazirlər Kabineti yanında operativ qərargahdan bildirilir. Mərtəbi olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.